Bu gün sosial şəbəkələrdə problem. Peyğəmbər dedi, peyğəmbər dedi yayırlar, əsası olmayan hədisləri. Din adı altında şirkə dəvət eləyir. Dua yayır biri görsən, duanı başlanıq Allah şəriq qoşmaqdır. Və insana götürüb onu yayırla olmaz. Yəni dəvət məsələsi böyük məsuliyyət, cahillik. Yəni insan bilmədiyini şeyə dəvət etməz, bilmədiyini danışmaz. Çünki bu sənin üçün axirətdə bəla olacaq. Onu gördə ən böyük problem nədir? Bir insan bilmədiyi şeyi təbliğ edəli və ya bidəti təbliğ edəli. Və nə qədər insanlar o batil yola gedirlərsə, onların günahları hamısının çininə yüklənir qiyamət gününə. Dəvət, dəvət böyük məsuliyyətdir. Dəvət edən insan sən düşün ki, peyğəmbərimiz sallansa mirasını daşıyırsansa sən. Peyğəmbərlər özlərindən sonra mal-mülk qoymaz, adına qoyarlar, elə miras qoyarlar. Yəni sən mirası daşıyırsansansa, bu mirası daşıyanda batili təbliğ etsən, insanları aldatsan, sən Rəsulullahın mirasına xəyanət etsən və ya Rəsulullahın minasına, minasına qarşı gəlirsən və bunun axirətdə hesabı digərlərdən daha çətindir. Digər adi insan daha adi Allah mən bildiyimə əməl etdim. Amma sən o mirasa xəyanət etsən, doğru çatdırmasan və ya o peyğəmbərin mirası adı altında hansı ölkələrin fitnəsini yaysan və ya kimlərin isə batil əqdəsini yaysan, sən o zaman mirasa xəyanət etdin. Allah hansızla qarşılanacaqsan qiyamətdə?